14 fevral üçün biz bir həftədir ki, hazırlıq görürük. 3 gündür ki, bizim satışlarımız mükəmməl dərəcəsindədir. Demək olar ki, gecəmizi, gündüzümüzü burada yatdıq, burada qalıqdıq, heç birimiz evə getməmişik. Tələbət məsəl üçün gələn hamı daha çox Qızılgülə münasibət göstərir. Qızlar, oğlanlar, nə bilim, qadın xaylaqları, hər cür insanlar gəlir. Məsələ biri gəlir, kişi xaylağı gəlir anasına, bacısına, qızına, evladına, yəni belə sırf adı 14 fevral olmaqla bütün ailə üzvlərini hamı təbrik eləyir. Sevgililər günü münasibəti ilə hamının 14 fevralını təbrik eləyirəm. Sevgililər gününüz mübarək olsun. Həmişə sevilin, bir-birinizi sevin. Həmişə üzünüz gülsün. Günü münasibəti ilə cavanları təbrik eləyirəm. Həmişə bir-birini sevsinlər. Sevgililər gününüzü təbrik eləyirəm. Gözəl illərə, gözəl bayramlara. Tək bir-birinizi sevməklə deyil. Yəni qız oğlanın sevgisi deyil. Hamı bir-birini sevir. Yəni hamımız bir-birimizlə mehriban olaq, bir-birimizlə gözəl olaq. İnşallah yaxşı günlər görək.